Hər vaxtınız xeyir olsun, hörmət tamaşaçılarımız. Görüş yeri verilişini istəyirsiniz və verilişimizin əvvəlində səsindən gözəl instrumental ifaya görə Azərbaycan Televiziyası və Radiosunun Tofiq Əhmədov adına Estrada Simfonik Orkestrinin kiçik heyətinə və təbii ki, əməkdar artistimiz Aydın Manafloya dərin təşəkkürümü bildirirəm. Qeyd etməliyəm ki, həmişə olduğu kimi biz müxtəlif mövzulara müraciət edirik, amma bugün biz bir qədər keçmişə qayıdacaq. Təqribən 30 il öncə, belə ki, 80-ci illərdə çox böyük səs-küyə səbəb olmuş Bakı payızı müsabiqəsində danışacaq və elə həmin müsabiqə ilə birbaşa əlaqəsi olan gözəl insanlar bugün bizim studiyamızın qonağıdırlar. Belə ki, həmin müsabiqə heç kim üçün sirr deyil ki, Azərbaycan estradasına yeni səslər, yeni simalar bəxş etdi və elə hal-hazırda qonaqlarımızı sizə təqdim etməyi çox istərdim. Belə ki, bugünkü verilişimizdə bizimlə birlikdə müğənnib Arzu Rzayevdir, sizi ürəkdən salamlayıram. Eyni zamanda əməkdar artistimiz müğənnib Almaz Ələsgərova bugün bizimlə birlikdə də onun ifalarını mütləq şəkildə işləyəcəksiniz və xalq artistimiz, gözəl bəstəkarımız Eldar Mansurov bugün verilişimizdə qonaq qismində yerləşiblər. Hər birinizi bir də ürəkdən salamlayıram. Ümumiyyətlə, tamaşaçılarımızın diqqətinə çatdırmalıyam ki, ilk dəfə bu müsabiqə 60-cı illərin ikinci yarısında keçirilməyə başladı, amma daha sonra isə 20 illik təxminən fasilədən sonra yenidən Bakı payızı müsabiqəsi gündəmə gəldi və elə söylədiyim kimi yeni simaları bizim estradamıza bəxş etdi. Eldar müəllim, ümumiyyətlə, həmin illəri, həmin müsabiqəni necə xatırlayırsınız? İstərdim birinci siz danışasınız. O vaxtın, deyərdim ki, 60-cı illərdə startı verilmiş Bakı payızı müsabiqələri, festivalları 80-ci illərə gəldi, çıxdı. Deyərdim ki, deməli, ondan əvvəl də müxtəlif festivallar keçirilirdi 70-ci illərdə, 80-ci illər əvvəllərində, amma 80-ci illərin ən yadda qalan festivalı məhsələ Bakı payızı 88-ci ildir. Nəyə görə? Belə böyük bir axın ifaçılar gəldilər. Hamısı yeni səslərdir, əksəriyyəti, hamısı ifaçılardır, oxuyanlardır. Gözəl səsdir, hamısı qəşən, belə də, belə baxan, hər janrda oxuya bilən müğənnilər vardı. Yəni, belə bir festivalın keçirilməsində doğrudan böyük bir ehtiyac vardı. Və sağ olsun, o vaxtı həm mədəniyyət şöbəsi, həm televiziyamız. Yəni, çoxlu, deyərdim ki, reklam elədilər həm bu festivalın keçirilməsini. Bütün ifaçıların hamısını topladılar bir yerə. Bunların hamısını bizim o vaxtı Azərbaycan Televiziya və Radiosunun Estrada Simfonik Orkestri vardı. Rafi Babayev rəhbərliyi ilə. Deməli, onlara tapşırıldı ki, bütün bu müğənnilərin hamısı repertuar işinə baxılsın. Yəni, bunların mahnıları hamısı aranjman olunsun. Bunlar deməli, həm orkestrin müşahidi ilə iştirak eləməli idilər, oxumalı idilər müsabiqədə. Özdə, deyəsən, müsabiqə məncə bir neçə gün keçdi. Çünki Albasa oradan ətərdi. Deməli, həm birinci gün bir mahnı, ikinci gün də başqa bir xarici mahnı idi. Elə oldu. Yox, birinci baxış idi, elə belə oxu. Sonra amma müsabiqə özü. Yox, birinci mahnı düz deyir, maestro düz deyir. Xaricilər. Birinci mahnı neyi, mənim yadımda da. Hiç mənim yadımda da. Birinci mahnı neyi, deməli, dedilər ki, birinci gün birinci mahnı, sonra ikinci gün ikinci mahnı, bir də sonra Pragon, Generalni Pragon idi, lap axırda. Bir də o qala konsertdə mahnıların ikisində. Belə bir şey. Elə idi, arzu müəllim. Yaddaşımız yaxşıdır. Bəli, Almaz xanım. Yəni ki, belə bir müsabiqə doğrudan da bu cürə hazırlıq keçdi. Sonra da qəşən gör, həm müsifləri heyəti orada, belə baxaq, həm peşəkarlar oturmuşdu. Həm də Tofiq müəllim orada. Tofiq müəllim də bizim estradamızın axsaqqalı idi. Bəli, bəli. Təkcə estrada yox, bizim musiqi sənətimizin axsaqqalı idi. Çox yüksək səviyyədə keçdi. Doğru da hər tərəfi çox peşəkar bir belə doğrudan festival keçirildi. Məsələn, deməsəydilər ki, məsələn, burada gənclər ifa edir. Yəni ki, gəncləri gənc demək də düzgün deyildi. Çünki bu da hamısı mənim aləmimdə peşəkar kimi gəlmişdilər orada iştirak eləməyə. Bahara Almaz xanım özələ orada nə qədər mahnı oxudu, necə oxudu. Deyə bilməzdik ki, bu yeni başlayan müğənnidir. Bu günləri biz deyirik bəzilərində ki, hə, yeni başlayan müğənni. Amma o vaxt yeni gələn müğənni, yeni başlayan müğənni artıq peşəkar səviyyədə oxuyurdu. Arzu, məsələn, həmin o festivalda vaxtı çıxmamışdan əvvəl mən Arzunu artıq işləmişdi bir-iki dəyə mahnı. Yəni, Arzu bilirdim ki, oxuma üslubunu nə idi, Arzunun canında nəyi vardı. Arzu, o da özünə məxsus, yəni ki, belə baxanda, mən deyərim ki, xalq mahnılarının ən yaxşı vəziyyətdə gənclərin arasında interpretasiyası məhz deyərdim ki, Arzuya aid edərdim. Çox sevindim. Çünki bu, başqa cür boğazlar eləyirdi.
Bax sonra deyərdim ki, o festivalda Abbas Əhməd sahib, sən başqa cürə gəlsəb, ifa tərziyinə məsələn, o daha çox Sərxan-Sərxandı, Abbas Əhməd, yəni bunlar biraz Avropa, Rus, Sovet estradası üslubunda oxuyurdular. Aygün Kazımov idi, Faiq Ağayev idi, İlqar Xəyaldı, Zülfiyə idi, Zülfiyə Xanbabayev idi, rəhmətli Sevil Hacıyev idi, bəli, Samir Bağırov, Samir Bağırov idi. Bəli, hamısı da orada, belə baxanda bunlar, bugün də, mən oturmuşam burada, bugün deyirəm bu adamların adını, bunlar hamısı bizim estradamızın əcdalarıdırlar. Bundan başqa, bunlardan başqa, həmin o dövrdə təkcə bu solistlər yox. Karvan qrupu da orada iştirak edir. Yuxu qrupu vardı. Müxtəlif qruplar da iştirak edir. Pavel Bulak, mənim deyəcən yadımda da olur. Yadıma gəl, xana qalsanım. Bəli, bəli. Hələ mənim bir yerdə rəqs də çıxdı o. Onlar rəqs qrupları da vardı. Çox bizə hər tərəfdə bir şov kimi, bir teatrlaşdırılmış bir belə səhnəcikdə idi. Səhnələşdirilmiş, bəli, bəli. Məsələn, müğənni çıxırdı səhnəyə oxumağa. Məsələn, tutam ki, Arzu, yadasın, Almaz Ələsgərov, yadasın, bir başqası. Görürsən ki, oradan kimsə rəqs qrupundan gəlb qoşulurdu, orkestrizdən. Yəni, səhnə boş döyürdü. İnsanın gözü salistdən başqa, müğənnindən başqa axtarıdı və baxırdı ora bura da. Yəni ki, hər cürə şey görürdü o səhnədə. Deyəsən, çox danışdım. Özdə canlı oxumaq idi. Mən İldar müəllimin sözünü davam eləmək istəyirəm. Canlı idi oxumaq orada. Yəni, bir az, belə də o, 2000 nəfər adamın Yedər Əliyev adına sarayda öldü. Məli 2000 nəfər. Arzu, bir daha sarayda sözlə balaca. Bəli, bəli, buyur. O zaman ham canlı oxuyurdu. Hər, onu demək istəyirəm. Həm də ki, bir şey də, bax, düzdür deyirlər mən. Deməli, orada hərəmizə, mənim o yadımdadır. İndi öz payıma danışıram, mən şəxsən öz yadımdadır. Yadımdadır, Faiqə vermişlər. Xüsusi mükafatlar vardı. Faiq Ağayev, o məndə fondda var o. Elə almasın, söz vermişəm, sənə üçün köçürdəm gələyəm. Amma Eldar müəllimdə o yəqin orijinalı lap ayalası var. Deməli, orada deyir ki, Faiq Ağayeva müasir üslubda deməli, musiqi, mahnını təqdim elədiyinə görə xüsusi mükafat. Mənə məsələn mükafat verilmişdi Azərbaycan xalq mahnılarının, düzdür, mənə caz interpretasiyası ilə ifa etməyimə görə, yəni xüsusi bir mükafat. Hərəmiz üçün bir xüsusi mükafat ayrı, yəni o diplomant, laureat adından əlavə xüsusi mükafatlar vardı. Və əlbəttə ki, Tofiq müəllim o vaxtı jüridə deməli, belə adamlar oturmuş ki, doğrudan tarixə düşən adamlardır. İndi heyif ki, əfsus ki, bəziləri dünyasını dəyişib. Bax, Tofiq Quliyevin qolu ilə, o diplom bizdədir indiyə qədər. Deməli, Tofiq Quliyevin öz qolu ilə. Sonra Rafiq Babayev orada oturmuşdu. Akif Slantada oturmuşdu. Sonra Teymur Mirzayev, Qaya qrupunun rəhbəri. Yəni ki, bax, bu belə, bir söz, belə doğrudan da seçilmiş insanlar idi. Hansı ki, musiqini doğrudan da sözün əsil mənasında düz qavrayan insanlar əyləşmişdi. Bir dənə də başda gələn müdaxilə edirəm. Bir dənə də şey əlavə edeyim ki, bu müsabiqədən sonra bu ifaçıların əksəriyyəti peşəkar kollektivlərlə işləməyə başladılar. Yəni ki, həm kollektivlərlə, həm də ki, artıq tanınmış, yəni ki, müğənnilər oldu bu adamlar və hər biri ayrıca öz adı ilə çıxış eləməyə başladı. Yəni ki, artıq bu ifaçıların hamısını bir tam hazır müğənni kimi tanıyırdılar hamısı. Yəni bu müsabiqənin əsas xeyri bundan ibarət oldu. Və mən bir şeydə yadımda qalan hissələrini demək istəyirəm. Səhv eləmirəmsə Nərgiz Cəlilov həm aparıcı idi, həm də onun gözəl səsi var, yaxşı ürəyi var. Və biz sonda Eldar müəllimin deməli, belə deyim də, o Rusça Çevsiyə Zvezdi, Azərbaycan Çevsiyə bütün ulduzlar belə bir kollektiv şəkildə. Mikalı mahnısı. Bəli, bəli. Azərbaycanım. Bəli, bəli. Deməli, bax, o mahnını biz oxuduq və orada axırda, yaxşı, bunu necə tamamlayaq? Hərəmiz bir hissə. Özdə bir necə idi? Deməli, səhnədir. Bir-bir çıxırdıq, deməli, necə deyim? İfa eləyib, artıq qalırdı o səhnədə. Və bizə, mən axırda bitirirəm onu, deməli, bu zəmin xarı üstə, bir şey, majordur, belə deyək, musiqi çəkilinə. Və o axırda bir muğam sayağı bir şey edirəm, lap axırını mən. Və lap axırda akord lazım idi, səslə akord. O, belə çətin məsələdir. Çünki orada ancaq səslərdir iştirak edir. Nə eləyək, necə eləyək, və yadımdadır mənim Abbas idi. O, deməli, axırda o akordu səsləndirən adamlardan. Mən idim, Abbas idi, bəli, bəli. Bir də Fuad vardı, Fulik, Fuad Bigbayev. Biz Fulik deyidik ona. O özü skripaç idi, yəni, amma profesional skripaç idi. Amma çox gözəl oxumaqları vardı, həm ifası, həm oxumağı.
İndi o, səhv eləmirsə, Kazanda filarmoniyanın nəsə bir rəhbər işçilərindən biridir. Yəni ki, belə bunlar hamısı bunlar bizim uşaqlıq dostlarımızdır da. Yəni ki, bir yerdə Orkestrdan danışırdım. O akordu. Bəli, o akordu çox çətindir onu eləmək. Nəyə görə? Çünki o necə sizə deyim, orada bəzi mən də çox terminologiya keçməyim. Onu da sən elədin deyəsən. Yox, mən eləmədim. Yox, eləmişəm ha. Eləmişəm. Amma ki, yəni tək məndə öyrədim. Mən idim, Abbas idi, Fuad idi. Üç nəfər biz ona elə elədik ki, orada bəzi notlar var ki, bir çətindir onu tutmaq. Ardı xorda da, yəni mən xorda işləyəndə də o elə bir şey. Yəni məsəl kantanı oxumaq ayrıdır, amma onun o ikinci səsləri var, üçüncü səsləri, o belə çətindir. Yəni onu özün gəlir heç nə eşitməyəsən, heç kəsə eşitməyəsən, ancaq o səsi verəsən. O belə çətin idi, açıq, amma öhdəsindən gəldik və çox gözəl alındı, çox maraqlı. Bu sözün qısası, piyanin olmadığına görə səhnədə oxuyanlar oxudu. Bəli, bəli. Mən istərdim ki, təbii ki, Almaz xanım da biraz ətraflı şəkildə bu haqda danışsın, amma düşünürəm ki, Arzu bəyin ifasını dinlədikdən sonra Almaz xanımı daha ətraflı dinləyə biləcəyik. Dur ki, sizdən ilk ifanı alaq, daha sonra siz davam edəcəyik. Saçlarımda ellerimin iz yeri, dudağımda dudağımın köz yeri, yüreğimde bir güzelin söz yeri, değil gözlemeni kayıtacağım, değil gözlemeni kayıtacağım. Kədərdən, qüssədən çatılan qarşılar, gözlərimdən yağan leysan yağışlar, arxamca dikilən nəmli baxışlar, deyil gözləməni qayıdacağam, deyil gözləməni qayıdacağam. Sinən qovrulan ürəyim, vüsala çatmayan arzu diləyim, boynu bükük qalmış çaşqın mələyim, deyir gözləməni qayıdacağam, deyir gözləməni qayıdacağam. Bir ki gəzdiyimiz buzlu bulaqlar, həsrətdən saralmış otlar yarpaqlar, ağlaya ağlaya duzlu dodaqlar, deyir gözləməni qayıdacağam, deyir gözləməni qayıdacağam. Qayıdacağam, deyir gözləməni,
Teşekkür ederim. Çok sağ olun. Her geçen de bu UEFA bizi iller önce kaytardı. Onu dedim ki bu Eldar kardeşimin bestesi değil. Bəli. Günlerin bir günü oturmuştum. Böyle ne deyirler? Beynimi varağlayırdım da. Yani ki diyorum bab hansı bestekarlarına maraqlı axı. Kimden işlemişim? Yani bir çox bestekarlar. Ama çok kim çoxluq təşkil edir. Kimin mahnıları çoxluq təşkil edir. Mənim yaradıcılığımda. O da ki mənim böyük kardeşim. Eldar Mansurovun. Çok güzel. Böyle bugün həqiqətən də biz illər önceden danışırıq. Böyle ki Bakı payızı müsabiqəsi haqqında da mövzumuz. Və Almaz xanım istərdim sizdən soruşum. Sizin iştirakınız ümumiyyətlə həmin müsabiqəyə müraciət ediniz. Deməli mən İncəsənət Universitetində oxuyurdum. Və Vagif Gerayzadənin ansamblində çalışırdım. Elə oldu ki, və onunla bərabər musiqili teatrda aktrisa işləyirdim. Yani o kadar işlerle meşgul idim ki. Bilmiyorum hansını diyeyim. Olmaz doğrudan öyle. Çok yani energetikası o kadar çoktu ki. Yani çok böyle. Ben diğer demeli birinci kursta ben 19 yaşım vardı o vakti. Ben esas rolda Emin Sabitoğlu, Hacı Baba Bağırov bir de Halide Xasilova. Nəğməli Könül Tamaşasına seçtiler. Aha. Ben orada Girayın yanında esas rol Könül'ü oynadım. Onunla beraber Vagif Gerayzadənin ansamblində oxuyurdum Aypara'da, caz folkloruydu. Buna bak. İki il işlədim teatrda, onu attım. Ama oxumağımı, həmişə oxumaq var idi bende. Bu mahnı yazırdıq. Biz ümumiyyətlə, mən Eldar Mansurov kimi bəstəkarlarla, belə Faiq Sücəddinov kimi bəstəkar, Cavanşir Kuliyev kimi bəstəkarlarla, onların mahnıları ilə böyümüşəm. Ve onunla da büyük gurur duyuram ve fəxr edirəm. Her zaman da onu deyəcəm ki, mən bu insanlarla işləmişəm ve belə mahnılar, gözəl mahnılar ifa eləmişəm. Ve teşekkürümü bildirirəm ona göre. Teşekkür ederim. Elə oldu ki, iki il işlədim musiqi teatrında. Üzümü tuttum Rəşid Beybutu teatrında ve Rəşid müəllim məni canla başla qəbul elədi. Allah ona qəni rəhmət eləsin. Ve onu da fəxr edirəm ki, mənim elə bir müəllimim olub. Ve bu konkurs peydə olundu ki, bu belə bir konkurs var, iştirak eləmək lazımdır. Mən de hazırlaşdım ve birinci getdim Rəşid Beybutovun yanına, rəhbərimiz idi. Dedim ki, mən istəyirəm bu konkursda iştirak eləyim. O da dedi, o da biraz belə pis baxırdı belə şeylərə. Deyirdi ki, mənim kollektivimdən işçilərim heç bir yerə getməməlidir. Məni canla başla hazırlaşdırdı ki, get iştirak elə orada. Sizə yox deyə bilmədi. Bəli. Mənim də bir 18 yaşım var idi da. Elə oldu ki, Faiq müəllimlə xahiş elədi mənim üçün mahnı yazsın. Faiq müəllim yazdı mənim üçün mahnı. Ve Tofiq Kuliyev gelmişti yanına, beni tanış eledi Tofiq müəllimle, ki bu benim kızımdı, benim teatrımda çalışan bir güzel müğennimizdi. Ben istiyordum ki o bu müsabiqede iştirak etsin. Tofiq müəllim de canla başla tanış eledi, böyle yani ben de elə əsirdim ki öyle insanların yanında yani benim için o. Bax, indi danışıram, deyirəm ki, nə yaxşı ki o günləri görmüşəm mən. Hə, mahnını hazır elədik və iştirak elədik. Bir gün gəlmişəm studiyaya, görəm Arzu yanıb, əlində sintizatoru. Aha. Arzu ki, oxumurdu o vaxtı. Ya, oxuyur, mən belə də həm müşahid edirdim. Özü müşahid edirdi, bir də çox belə heç meyli də yox idi. O tutdu, yanıb, belə baxır. Deyirəm, necə sən, neyinirsən? Heç nə deyilmişam da studiyada, nəsə yazıcıyam. Deyirəm, ada, festival müsabiqə var, gəl sən də qatıl. Düzdür. Nə olar, olar. Bunun heç fikri yox idi. Arzun heç fikri yox. Olmaz olmasaydı, doğrudan mən bəkəm də kənarda. Ha, elə bir yanmışdı. Biz də birimiz studiya, Faiq müəllim yanmışdı. Birimiz girirdik, çıxırdıq, mahnı yazırdıq. Minusları hazır edirdik. Yani o vaxtı duetimizi de o vaxtlar yazdı. Hazırı, bəli. Hazırlıq gedirdi bu müsahibəyə. Deyirəm, Arzun Öşdü yanmışsan, get de bu tez elə mahnı hazır elə. Bilirik. Hə? Sən düz deyirsən. Düz deyirsən. Sən düz deyirsən.
Ha, bir de gördüm ne arzu, arzu da hayır keçi beyazını. Arzu bitti. Bütün müsabikelerde demeli o Akif Mellim çok hazırlaştırırdı seni bu festivala. Yani buradan onu salamlayıram. Mem çok büyük. Selam selam. Arzu da keçti hamını ye. Çok sağ olun. Hele o bu arzu. Bir o ki yadında ya o yaduma saldın o mənə çıxan böyük şeydir. Doğrudan ama almaz ham olmasaydı düz deyir onu. Məni yani belə cəlb eləyən o oldu. Mən biraz belə deyim de o tembelliği ayrı şeydir. Mən de biraz o daxili ne deyim o ziyallıqdan gəlir. Mən gəlib heç vaxt qapını döymürəm. O deyir utanan deyir o olmaz olmaz. Yani heç vaxt gəlib qapı açıq da görsəm girmərəm ora. Yani məni dəvət eləməsələr. Amma buradan elə çıxır ki, sözün əsl mənasında almaz mənə dəvət. Gəl gedik. O qədər oxudum qulağına, dedim ki, Arzu. O qədər dedim, yox, getməliyik. Sən o qədər gözəl səsin var, bəkə bir dənə sən də o... Həm də biz o məqamda Səid Rüstəmovun gözəl bir bəstəsi var. Mən belə deyim də, biraz unudulmuş bəstə idi o. Çox gözəl bir bəstə idi. Dedim. Bəli, onu biz Almaz xanımla bir yerdə... Onu da necə, heç fikrimiz yox idi ki, biz duet oxuyalım. Doğrudan elədi. Səbiqə zamanı mən okudum. Mən elə studiyaya girdim, gördüm Arzu oxuyur. Dedim, telinə, gözə... Geldi böyle dedim, çekil o yana. Oysa. Elin mikrofonunu yaza yaza. Ekspromt aldı da yani. Oh, çok değil, ben de bir kuple doğdum. Ben o bir stroçka, ben bir stroçka. Öze tanallığı. Hani emelli başlı mahnı alalım. Tanallık açığı ben ki o, özüme onu evvelce aid edemiştim ki özüm okuyacağım. Orada Cemil Amirov demeli. Onu da salamlayıram mən. Bəli. Cəmil qardaş. Cəmilin müşahidi idi. Aranjman idi. Aranjman elə bir sən necə idi? O vaxt heç belə canlı belə oturub çalğı hələ o şey özü bir aranjmandı. Cəmil idi, Rauf Sultanov idi, deməli bizim bəli, bas gitarı. Tofiq Cabarov idi. Yəni ki bax belə bax bu heyətlə bir də Əli idi skripka. Bax bunu biz yəni ekspromt elədik. Mənim üçün eləmişdə bunlar Lada. La minorda səhv eləmirəmsə. Və Almaz üçün o biraz qadın tanallığı. Amma sağ olsun, bak, doğrudan deyirəm, mən həmişə üzrünə deyirəm ki, onda bu, sən necədir, onda qorxu, belə deyim ki, hürkü yoxdur o. O, yəni ki, belə gedir, dedir ki, ha, eləyərik. Dedim, bəkəm sənə üçün dəyişək bunu. Yəni, deyir, yox, hələ buradan eləyəcək. Elə də oldu, hələ də qəşəng də alındı. O vaxtı mən deyim ki, cavan idiq. 18 yaşım var da o vaxtı. Hindi də 25-dir, nə olur, bəyəmdə keçək. 23 aysa. 17-18 yaş çox belə oxumaq üçün can atırdıq. Qabaq maraq var idi, bilirsiniz. Entuziyazm vardı. Çox belə, nə bilim, bir-birimizə belə ötdü gəlirdi də. Yəni ki, onda o oxudu onu, mən bundan da yaxşı oxuyacaq. Rəqabət də sağlam rəqabət vardı orada. Amma bu müsabiqə bizə çox şey öyrətdi. O vaxtı hələ deyirəm də, Rəşid müəllim icazə verdi mənə. Kəsib qız idim də, paltar tikdirməyə o qədər imkanlarımız yox idi. Əlbəttə. Tək mənim yox ya amur. Ya bir şey eləməyə, Rəşid müəllim öz teatrından paltarları mənə geyindirdi. Dedi, bu çıxış eləyəndə bunu giyərsən, çıxışdan çıxanda bunu giyərsən, bağlanışda bunu giyərsən. Yəni, nə gözəl. O qədər hə, onun həyat yoldaşı da Ceyran xanım, Allah ona da qəni-qəni rəhmət eləsin. O mənim elə bir ki, bütün paltarlarımı o mənə giyindirib, zövqlə, tikdirib, hamısını səhnədə baxırdı mənə. Yəni o maraq məndə onlar oyatdılar. Mən də iştirak edirəm. Amma mən bir kəlmə istəyirəm sənin haqqında deyim. Yəni ki, o burada tərifləmək mənasındadır. Bu sadəcə olaraq faktı mən, belə deyim də, konstatasiya etmiş olurum. Belə deyim. Deməli, Almaz o vaxtı 18 yaşı var təxmini. Və o vaxtı klip anlayışı ümumiyyətlə yox idi. Da təsdiq edəyək. Yəni, o anlayış bizdə yox idi. Ola bilə xaricdə vardı, bizə elə gəlib çatmamışdı. Deməli, və onda Respublika televiziyası vardı, bir də mərkəzi televiziya vardı. Başqa bir televiziya yox idi kanalda, indi maşallah çoxdur. Və Respublika mərkəzi bizlik deyirdi, o bizə aid deyirdi. Biz ona ancaq baxa bilərdik. Rusiyanı. Bəli. Bəli, bəli. Və deməli, amma bizim dövlət televiziyası, deməli, Respublika televiziyası gedirdi. Deməli, o bir yeganə kanal idi ki, oradan sən ya ifa eləyə bilərsən, çıxsan əgər orada ifa eləyə bilərsən. Yoxsa ancaq mədəniyyət sarayında ya bir hansısa bir tutaq ki başqa bir meydançada. Efir ancaq astı. Bəli, efir ancaq deməli Respublika televiziyası idi. Mən köhnə adı ilə deyirəm. Deməli və bizim o vaxtı çox böyük bir şərəf idi də o. Hər adama yol açılmırdı o televiziyada gəlib iştirak. Mənim o vaxtı yadımdadır.
çox gözəl kompozisiyalar, əsərlər, bunlar mahnı deyil, bunlar əsərdir. Eldarın mən neçə mahnısını orada o vaxtı dalga verilişi vardı. Bak orada ifadə yani edir. Yəni o vaxtı ancaq Eldar müəllim idi, Faiq müəllim idi, Cavanşir müəllim idi. Valla bu üçlü düzdür. Ancaq mahnıları idi. Faiq Şücətliyir, o sözlər Cabir Novruzu, mən gözləri o mahnını da mən ifadə edir. Amma sözüm nədir? Bizim o vaxtı Almazla, bu belə bir qız idi, 18 yaşı vardı. Söhbət o yaşdan gedmir. Söhbət onun özündən, o necə deyim, umumi o qamətindən, belə görkəmindən danışıram. O deyirlər, çit paltar da giyindirsin, insan əgər doğrudan gözəldirsə ona o da yaraşar. Amma o bezəmə ilə də öyr, o, o məsələdə. İndi bayan, o həmin belə qız idi. Yəni ki, o, biz o vaxt deyirdik ki, indi öz aramızda da belə deyirdik, gitara gəldi. Yəni ki, o qədər quruluş edir ki, gitara quruluşundaydı. Və Almaz, o vaxt bizim konsertimiz vardı, yarım saatlik konsert. Təsdiq eləyər eləyər məni. O, yəni, hər adama məxsus olan şeydir, öyr ki, o, yəni ki, çətin məsələ idi. Yarım saatlik sənin konsertin olsun. Özdə ki, axşam saat səhv eləmirəmsə onun yarısı idi ona qədər. Çünki onda vremə başlayır. O böyük bir şərəf idi. Və Almaz mənim deyəcən o yadındadır. Və indiyəcən məndə var o arşivdə. Oxuyur Almaz Ələskərov və Arzu Zayev. Rauf Ələkbərov o vaxtı mənim yadındadır. Və klip yox idi. Amma klip formasında musiqi nömrələri. Musiqi nömrələri. Amma elə çəkmişdilər ki, çox maraqlı bir şey. Yəni, mövzular idi. Eldarın mahnılarının bir neçə mahnısı mənim yadımdadır o konsertdə. Çox, mən Eldar müəllimin çox mahnılarını ifadə etmişəm. Yəni, belə olub da... Fikrim var ki, tez aranjımanda onları eləyim, bir-bir çıxarım. O vaxtlar daha nə vardı, məsələn, mən yadımdadır Şürhindi danışdıqca bula. Sevinç Kərimov, məsələn, belə bir rejissörümüz vardı o vaxtı. Sevə. Qəşən o klipləri, fakt demək olar ki, o vaxt o başladı. Bəli, bəli. Yəni ki, o bizim o verişi... Almazın alimlə olan bir döyüşü insan çəkdi. Çox baxımlı idi həm də. Bəli, Bakı Paysan Sabiqəsini yenilir. Bəli, hələ onun rejissoru, Bakı Paysan rejissoru da hələ Seva idi. Seva, Kərim, mənim yadımda. Kərim müəllimin qızı. Elədir, hələ. Elə biz o vaxtı studiyaya mən gəldim, gördüm bu sintezatoru əlində dayanıb, dedim dedin klipini çəkir. Bəli. Biz də gəlmişdik elə alimlə o mahnını yazdırmağa. Axtara-axtara mahnısını yazdırmağa. Sonra mənim yadımda da alim dedi ki, bu nedir, necə maraqlı oxumusuz? Yəni dostluq da belə. Dedim alim, sən deməklə bunu da, sən bunu, sənin deməyin yuanı, o cürə, o, sanki o zəngülərə verirsən. Dedi, yo, and iş, dedi, yo, valla, dedim, yaxşı, dedi, valla, and içirəm. O, mən deyir, çox şey eləyərəm, ha. Amma o, duetdə elədi, yüz şeylər ki var, deyir, onun, o mənlik deyil. Oxurdan görəm. Bu dueti mütləq şəkildə bugün efrimizdə dinləyəcəyik, amma hal-hazırda mən istərdim, Almaz xanım, sizin solo ifanızı eşidək, daha sonra isə maraqlı mövzumuz davam edəcək. Gözümde Leyli sen, neden Gileyli sen, neden Gileyli sen yar? Ne diyerler bize, gelen de üz üze, danışmırsam gülmürsen yar. Güler üzgün, şirin sözlü, hala gözlüm dön beri bak. İnsaf eyle, bundan bile. Daha benden düşme uzak. Güler yüzüm, şirin sözlüm, ama gözlüm dön beri bak. İnsaf eyle, bundan bile. Daha benden düşme uzak. Kalbimin parasısam, derdimin çarasısam, gözümün karasısam ya. Olmaz, danışmırsam gülmürsen yar. Nedir bu kadar naz, sevgi belə olmaz, danışmırsam gülmürsen yar.
danışmırsam gülmürsen yar. Çok sağ olun Almaz Hanım. Teşekkür ederim ifanız için. Bunu gelişmeyi isterdiniz mi? Kimin mahnısıydı bu? Mahnı Emin Sabitoğlu'nun mahnısıydı. Bunu bizim güzel karifeyimiz Zeynep Hamhanlar ifa edip onu ben... Ritim biraz ayrıcı ama ayrıcı. Ritmini ayrılamışım. Çünkü doğrudan da sözleri o kadar tuttu beni ki. Bu mahnını böyle okumak ne bileyim. Mene belə xoş gəldi oxuma. Çox gözəl dağılır. Üzvə deməyim. Üzvə deyirəm. Mən bizim üzvə deyirəm. Çox əla. Özdə orada skripka partiyası. Skripka Ramildi. Bəh, o bildi. Sonra aranjiman Tariyeldi. Çox gözəl. Yəni ki... Eldar müəllimlə sayadım balet eldik. Yəni ki, çox gözəl də ifa eləmsən. Aramla. Mən bilirsən ki, hər şeyi... O belə metodik ifa eləmsən, çox belə, sən ağramla, hər şey qaydasın. Çox ürəyimcə oldu bu mahnı, ona görə də hər zaman ifa eləyirəm. Amma ki, bundan buradan deyirəm ki, mənim Eldar müəllimin çox mahnılarım var. Çünki addımlarımı, birinci addımlarımı mən Eldar müəllimdən mahnılarını oxumuşam və bu sənətə gəlmişəm. Vagif Gəraizadənin də mahnılarını oxumuşam, amma Vagif müəllimin mahnıları olub, institut vaxtı oxumuşam, amma professional səhnəsində mən çox Eldar müəllimin mahnılarını oxumuşam. Və axır axtara-axtara mahnım oldu Alim Qasımovla. O elə bir ki, bir klip kimi çəkdik. O konsertdə də oxumuşdum, mənim çox xoşuma gəlib mahnılardan biridir, yadımda qalıb o. Sözlər ancaq bir-iki cümləsi yadımdadır. İnan mənə, ay sevgilim. Mən bax indi deyirəm, Eldar müəllimə indi deyirəm o mahnı. Nə mahnı deyirsən, deyəcəm. Bəli, bəli. Eldar müəllim özü də bilmiş. Eldar müəllim indi deyirəm sizə, o vaxt Rəşid müəllimdə işləyəndə mən teatrda. Bu mahnını mən müraciət elədim Rəşid müəllimə, dedim, dedi ki, nə oxuyacaqsən festival müsabiqədə, dedim ki, bu mahnını. İnan mənə, ay sevgilim, desəm, sənsiz keçməz ayım ilim, dilim olsun, dilim, dilim, əgər
bunu yalan desem. Küsmeyinin heceti var. Ben isteği var okuma. Çok güzel. Yok, bunu, sen güzel okumuşsan onu. Bel bel. Yandım istedim bu bestelerden. Ümumiyyətlə, mən bir kəlmə deyim, bir o qovunbazlıq eləyim də, qovun döyür ha, bir də mənə bilər tamaşasına doğrudan, özümki deyil. Ona görə mən bir balaca istəyirəm deyim, bu zəif mahnı deyirlər o sözü, o vaxt Uçosov demişdi. Dedi, zəif mahnı yoxdur, zəif ifaçı ola bilər. Yəni ki, o hər, bu kişinin zəif mahnısı yoxdur. Maşallah, nə yazırsa, hamısı, hamısı o. Eldar müəllimin bir dənə xasiyyəti var idi, o mahnı yazırdı. Fikrində yazanda bilirdi ki kimin üçün yazır. Va mənə zəng gəlirdi, deyirdi Almaz, yaxşı mahnı var, sənin idi, gəl. Gəlirdim, qulaq asırdım, doğrudan da bəyənirdim mahnını və tez aranjman eləyirdik, ifa eləyirdim. Yəni ki ya başqa müğənnilərə, neçə o Gürcü qızına nə qədər yazmışsınız? O sorular deyir, sizinlə bir yerdə çıxan o ifaçılar var deyir. Sizin pakalin ilə hamımızda işləmişəm. Onu düzəyir, mən üzr istəyirəm, bir şey də yada salırım. O vaxt deyim, mənim yadımda biz yaxınlığımız çox olub, dostluğumuz olub, neçə illərin dostluğu. Hindi o qədər deyir, amma. Doğrudan da belə çox əziz insanlar birbirimizə. Və o vaxt mənim yadımda deyir, zəyin vururdu. Özə heç vaxt deyir, evə zəyin vuranda. Adam o qədər o insan sadəliyindən irəli gəlir ha. O yəni o sadəliyi onun böyüklüyüdür. Zəngərdə heç vaxt demirdi ki, salam eləyəcəm, bəstəkar Eldar Mansurov. Bu söhbət yoxdur. Bir kəlmə deyirdi. Kimdir olur da şəhər telefonu, onda mobil şey yox, mobil yox idi aparatlar. Zəngərdə deyir ki, kimdir? Biz, nə deyim gələndə, yoxanda evdə tutaq. Deyir heç nə, deyir ki, Eldardır. Sesindən artıq bilirdilər ki, mən çatanda hə bax. İndi nə demək istəyirəm? Bir də görsən Zəngərdə evdə. Ha, nəyini sən edirəm? Ha, min gəl bizə. Mənim o yanımdadır. Ha, onu deyir. Deməli, gəlirdim, mütləq çay, bir də kasalapı mişka, mənim o yadımdadır. O konfetlar, o deməli, bizim o xoşladığımız konfetlar. Hə, yaxşı, bir də deməzdim, soruşmazdım, nə məsələdir, təzə mahnı da ola bilər, hər şey ola bilər. Gəlin, biz mənim adım qoymuşdur master klas, nə barədə? Mən ki, fortepiananı bitirmişəm, deməli, sinifini və deyirdi ki, özü də çox gözəl ifası var, amma ki, o geyir, səhv eləmirəmsə. Hələ o vaxt mənim yada instrument evdə, səhv eləmirəmsə, bəli. Və biri görsən, cavan bir müğənni, bax o Eldağın sözünün qüvvəti. Cavan bir qız uşağıdır, ya oğlan uşağıdır. Gəlirdilər, həmişə evdə, ev şəraitində deməli, qulaq asmağa da. Mən çağırdı ki, gəl otur bir dəmin, müşahidə elə, gör bundan oxuyan olacaq, olmayacaq. Bax bu sözü, həmişə deyirdim, o boyda, dedi, yox, yox, dəxli yoxdur. O adama da deyirdi ki, sən ondan bərk yap, gör o sənə qulaq asın, desin sənə ki, nədir, nədir, öyr. Bax, bunlar var idi, bax, mən yadımdadır bunlar, dəqiqliyinə. Qubaraca keçirdi, ərəb ki, mənim yübileyimdir, amma mən açığı mövzu Bakı payızı olduğuna görə, mən istəyirəm, bəzi Bakı payızından bəli, danışım. Bəli, Eldar müəllim, elə onu soruşmaq istəyirdim ki, siz daha yaxşı xatırlayarsınız. Ümumiyyətlə, həmin müsabiqədə daha çox hansı bəstəkarların mahnıları ifa edilir? Prostəbə Almazla Arzu çoxdandır görüşmür, ömürüm, mən indi burada görürüm də, Leyla'yı boşaldırlar. Lap yaxşı. Normalda. Bura mən görüş yeridir, ona görə biz sizi görüşdürmüşük. Çox sağ olun, Harry. O Bakı payızı festivalı deyəndə ki, Bakı payızı festivalı bu 80-22-ci yarısı deyirik də. Mənə elə gəlir ki, ilk növbədə belə mənə özümdə, mən digər xəliqada, bəstəkarlarda gecədə Vaqif Gərazadiyə biz hamımız çox sağ ol deməliyik. Nəyə görə? Vaqif həmin o dövrdə doğrudan ən belə aktiv işləyən belə musiqiçilərdəndir, bəstəkardır, cazmenidir. Özü də bu bütün müğənnilərin 90%-i hamısı Vaqiflə işləyirlər. Yəni ki, biz, məsələn, Mərəm Cavanşirdir, Faiq Sücəddinovdur. Yəni, bizlər Vaqif hazırlayıb bunların müğənnilik kimisə. Belə baxanda hamısının dəstixətli görünürdü. Özü də hamısı ayrı-ayrı ifaçılardır. Məsələn, bu Almaz xanım da oyun işləyib Vaqiflə. Zülfiyyə xan Babayeva da, Ayin Kazımova da. Yəni, bunlar hamısı oyunun üçü də. Amma üçü də ayrı-ayrı ifaçılardırlar. Bəli. Hərəsinin, deyərim ki, öz üslubu, hərəsinin öz dəstixətli var idi. Yəni, bu həmin o dövrün, deyərim ki, o festivalda doğrudan uğurlu alınmağında bu şeyin, Vaqifin doğrudan zəhməti çox olub. Yəni ki, Vaqif bunları hazırlamasaydı, bu ifaçılar. Yəni ki, bunlar məktəbdir. Mən həmişə müğənniyə nə deyirəm? Məsələn, gəlir ki, adam süsünə işləyəcəm, dirəm göbəyinə işləmə. Mən işlədiyim adamlardan biri olmalıyam. İşləməlisə, o bəstəkardan da bu bəstəkardan. Çünki hər bir bəstəkar hərəsi birdən istixətdir.
müxtəlif musiqiçilərlə işləməlisən, müxtəlif kollektivlərlə işləməlisən. Nəyə görə? Vakifin dəstəsinin, Ayparanın öz yeri var. Estrada Sinfonik Orkestrinin öz yeri var. Rafi Babayevin o cəngi yaratdığı kiçik heyət, onun öz üslubu var. Kervan qrupunun hərəsinin öz üslubu var. Yəni ki, Ustan vardı. Bəli, yəni çox musiqiçilər, çox aranjmanda. Hərəsinin, hər bir musiqiçinin öz dəstəsi xətti olduğuna görə sən hamısından bir balaca nəsə götürürsən və sonra da olursan peşəkar. Məsələn, o Bakı Payızı Festivalından sonra o vaxt yadıma gəlir, bu festival qışda idi, deyəsən, yenir qabağı idi, deyəsən o vaxtı. Amma o bura elə yayda bir dənə də konsert çəkdilər burada bizim Azərbaycan televiziyasında yayda. İndi deyirlər ora İzmir Parkı. Həmin İzmir Parkında iki dənə cavan, belə arıq, sütür gənc ifaçılar idilər. Biri Almaz Ələsgərova, biri də ki Arzu Rızayev. Həmin o park, yadınıza gəlir o çəkiliş. Güle Feyzulayev idi özü rejissoru. O konsert məndə indiyəcən qalıb saxlamışam da orada. 2-3 dəfə orada cavan uşaqlar da var çar. Bax, belənki konsertlər çox olub. Ondan başqa, bax, bugünkü, bax, bu, belə baxandı, yada salırıq bu festivalı. Həmin o vaxtın iştirakçılarını, həmin bu festivalı. Yenə sağ olsun bizim Azərbaycan televiziyası kimi. Bu Azərbaycan televiziyasında bütün bu lentlər hamısı qorunub saxlanılıb. Bəli. Azərbaycan televiziyası olmasaydı, yəni o vaxtı, o Azərbaycan televiziyasından bu ifaçılara, bu gənclərə doğrudan gözəl münasibəti olmasaydı, bunlar efirə çıxa bilməyəcəkdilər. Bunlar efirdə özlərini göstərə bilməyəcəkdilər. Yəni ki, bunlar hamısı televiziyanın o zaman televiziyada işləyən redaktorlardı, rəhbəri idi. Onların köməyi ilə hər belə festivallar çəkilirdi, saxlanılırdı. Bu günləri, indi belə baxanda YouTube deyirlər kanal. Bəli. YouTube-a baxsan, bax, hər iki nəfər bayandı, Almaz da, deməli, Arzu da. Bunların birinci çıxışlarından bugünə qədər bütün çıxışları hamısı var. Bəli. Yəni, bu tarixdir. Sizin sözünüzə qüvvət. Təbii ki, biz bu haqqı danışdıqca tamaşaçılarımız həmin lent yazılarını da görür və təbii ki, həmin o düşünürəm ki, ifaçılarımızla birlikdə nostalji hissləri yaşayırlar. Çünki o vaxt həqiqətən də ən çox müzakirə olunan və ən çox seyr edilən müsabiqələrdən biriydi. Amaz xanım, başqa kimlərlə ifaları xatırlayırsınız həmin müsabiqədən? Yəni, Arzu Bəydən başqa kimləsə? Mən sizə deyim ki, bu Bakı Payızı 88-dən qabaq, mən Bakı Payızı 86-da iştirak eləmişəm. Aha, o vaxt, bəli, mən birinci o müsabiqədə iştirak eləmişəm. Mən yadınızdadır. O vaxt Tamil Ağamiyeva, Yevgeni Baxtin, sonra... Sevinç Kərimov, təşəbbüsü ilə o. Ona görə əsasən kervandı orada. Bəli, orada mən diplomant almışdım. Diplomant aldı. Amma bu müsabiqədə laureata da almışdım. Yəni bizim sənətimiz, biz bu sənətə gəlmək üçün bu pillələri hamısını keçmişik. O qıdı dəridən qabıqdan çıxmışıq ki, bax, mən öz payıma deyirəm ki, mən doğrudan bu sənətə çox çətin gəlmişəm. Çətin ki, yəni bütün o çətinlikləri keçmişəm mən. Yəni institut, ondan qabaq 12 yaşından mən öz fəaliyyətdə oxumuşam. 16 yaşında, 17 yaşında mən universitetə qəbul olunmuşam. Onunla bərabər işlərimiz, toylara da getmişik, pul da qazanmışıq, müsabiqə də olub, mahnılar da. Yəni çox çətin, çox çalışmışam mən. Yəni indi artıq bu baxıram cavanlara çox asanlıqla gəlirlər bu sənətə. Çox. Amma mən sizə deyim ki, bu çətinlikləri gördükdən sonra o bəhrəsini ki görürsən, adama ləzzət eləyir. Hər şey tez nail olanda tez də qutarır. Həm görüm... də oxumaq indi, Almaz xanımın sözünün davamı çox asan da olub, nə barədə? Yəni, oxumaq da öyür əslində. Mən bunu şahid olmuşam. Yəni ki, heç nə bilir, söv, bəs sən oxudun. Ada, bəs mən, yox, mən burada düzəldəcəyim. Ada, bunu sən düzəldəcəksənsə, daha mən orada niyə lazımım? Yəni, biz o şirma idi, şirmanın arxasında. Bax, orada bizim musiqiçilərdə mənim şahlı dostum da yerləşib, bizim Ələddin zərb alətlərində çox bir yerdə yazılarda oxuyub. Və orada şirma vardı, yadıma gəlirsə. O şirmanın arxasında, deməli, barabanlar düzülürdü ki, o rezonans bu yana, belə deyəndə, gəlməsin, əks sədası gəlməsin. Boğuq çıxsın da ses, studiya sesi. Və lentə yazılırdı, enli lentə yazılırdı. Yəni ki, indiyə qədər tarixi Elvis Presley, məsələn,
neçə lent yazıları var. Onların keyfiyyəti də ayrıdır. Açığım deyirəm də. Orada lampa aparatları idi filan. Yəni bunlar keyfiyyət də ayrı idi, amma çətin idi də. Montaj da mənim heç yadımdan çıxmaz. Yadıma gəldi. Montaj əlindən ancaq gəlib qulağın gəlib nə olaydı ki, o vaxt mənim yadımdadır Faiq qardaşımız. Bax belə belə. Hə bir dəqiqə deyə bu boyda bir şey olur da adam görsən xırıldayır, canlı səsdir də. Bu boyda bir şeyi çıxartırdı, o zarafat yani deyirdi, gəl bu sənin xırıltını saxlam onu yazacaq. Ah. Bu boyda lenti. Yani bilirsiniz, bu 38-ci surətlə mənim yadımdadır, o STM, MES 2 magnetofonlar vardı o vaxt. Yani ki, bu texniki məsələlərdir, amma bunlar əziyyətlə olub hamısı da. Yani ki, oxuya bilmədinsə, stop, tezdən. Hə. Amma indi elə də olur. Onu demək istəyirəm ki, yani o müsabiqə biz cavanlara çox şey öyrətdi. Baxın, mən Bakı payızaçda daldı da iştirak eləyəndə can atırdım oxumağa, belə qaynayırdı da, qan qaynayırdı, hamımız oxuyur. 88, bu, aldım diplomant, dedim, yox, laureat da olmalıdır. 88-də laureat oldum. Birazdan müsabiqələr getdik, Gərayzadə ilə getdik Tiflisdə. Şey Asiya duasında çıxmışdı. Yox, orada çıxmamışdım. Tiflisdə Yunuşski festival oldu orada. Tələbə və tələbələr festivalı. Gənclər və tələbələr müsabiqəsi oldu. Orada iştirak edib. Sən məktəb keçmisən. Sən açıqlısan. Sən sənətkarları görmüsən. Sən kollektivlərdə işləmisən. Yəni bu özü lazımlı bir şeydir adamın puxtələşməsi üçün. O, Bakı payızı kimi, ondan sonra da nə qədər belə müsabiqələr oldu. Bunlar var, olub da həmişə, gəl də olacaqlar. Bunlar inkişaf eləmək üçün ifaçıya mütləq lazımdır belə müsabiqələr. Belə müsabiqə əvvələ sən ünsiyyət yaradırsan. Məktəb yaradırsa. Də o, məktəb. Özür, biz bəyənmirdik o vaxtımızı, bax, desin elə. Yəni, həmişə, həmişə mənə deyirik ki, əşbəs də sənə deyirik, ədə ilişən çox olacaq. Yəni, özüvə ilişmə. Yəni ki, o musiqi nöqtəyini. Həmişə yanım qulaq, yox, bu xoşuma gəlmir. Abi, əladır. Yəni, bir sürü nəyə görə? Gerek özü həmişə tənqidi yanaşasın. O ki, özündən razı oldun ha. Mən sizə dəqiq bunu deyirəm, bu konkret. Bu artıq aksiomadır. Bu, özündən razı olan dəqiqəni saniyədə artıq inkişaf yanır. Bəli. Daha inkişaf eləmirsin. Əlbəttə, və elə verişimizin bu anda mən çox istərdim Arzu bəy sizdən növbəti ifadə. Bölməyəm, mən istəyirəm elə o qızıl payızdakı ifalarından bəli, Dəri Ceyran, Xana Qalsanı ilə bir yerdə orada axırda deyik, gözəllər müsabiqəsi. Xana Qalsanı kimin deyir? Hə, onu da deyə bilmərəm, o indi elə olacaq ki, bugün Xana Qalsanı, siz Dəri Ceyran, Azərbaycan xalq mahnısı və orada da iki kəlmə istəyirəm deyim, çünki deməsəm olmaz, çünki bunlar bizim həm vətənlərimizdir, amma artıq Eldarın müşahidədir, Zakulzadə, o Şvetsiyədə artıq yaşayır və orada böyük bir xorun bəli rəhbəridir orada bəli. O həm yəni ki o deyir Rauf Ələkbərovdur. Orada bizim köhnə Samirdir bas gitarı. Yəni belə gözəl musiqiçilərimiz iştirak ediblər. Və həmin o mahnını mən istəyirəm bu günkü bizim görüş yerimizdə. Yenə yəni, də görüşək o illərlə. Bakı payızını yad eləmək. Bəli, Bakı payızını yad eləyir. Buyur. Gözəlim, aşiqini salma nəzərdən Həsrətindən ölürəm, gəl bizə hərdən Gözəlim, aşiqini salma nəzərdən Həsrətindən ölürəm, gəl bizə hərdən Sənə çoxdan vurulur bu dəli könlüm
Çok sağ olun Arda Bey, minnettarız size ifanızı için. Ve tabii ki verişimizin devamında bir daha qeyd edirəm ki, biz bugün Bakı Payız müsabiqəsini danışıq. Elə həmin müsabiqə haqqında soruşmaq istərdim. Orada mahnı seçimi necə baş tuturdu? Yəni siz öz istəyinizə uyğun mu? Seçmə əlbəttə ki, gərək profesional bəstəkardan olmalı idi. Məhz belə festivalın müsabiqənin yarısı elə Eldar müəllimin mahnıları idi. Faiq müəllimin mahnıları idi. Mənim yerimdə da mahnının biri, mən şəxsən oxuduğum mahnının biri, Ümid Gözləmə. Sözlər yadıma gəlirdi, Cabir Novruzun, o vaxt Cabir müəllim sağ idi, Allah rəhmət eləsin ona. Getdi Bəstəkarlar İttifaqının qabağına, Faiqlə bir yerdə biz, mənim yadımdadır. Və rəhmətli Vasif müəllimə bir yerdə çıxırdılar, ad gözəlini. Çıxırdılar belə, xeyr ola gəlmişsiniz, bəs mən rəhmətli çox istəyirdi Vasif müəllim. Xeyr ola, özdə onun bir sözü vardı, o demək, müğənni, o bir öz aramızda belə, necə deyim sizə, rəsmi yox, öz aramızda danışanda deyirdi ki, həmin şey üçün, sən yaxşı oxuyansan. Belə deyirdi, mənim yadımda deyirdi. Ya da ki, məsələ, filancəz yaxşı oxumayan, belə. İndi xeyr ola, deyir ki, biz hazırlaşırıq festivala, o da Almaz xanım, necə deyim. Təqdimatı ilə gəlib düşmüşəm, yenə deyirəm ki, təkrar olun. Dedim ki, öz yaxşı Faiq, dedim, musiqi yazmışam, istəyirəm. Cabir müəllimin də sözləri Cabir müəllim idi. Ümid gözləmə, mahnının adı mənim, yadıma gəlir, yəqin ki. Həyat bir sınaqdır, hər addım başı,
havai fallardan ümid gözləmə. Evet, evet. Həyat bir gözləmə zalı deyildir. Gözləmə zallardan ümid gözləmə. Biraz risk sözlərdir, risklər. Deyir, mən həmişə riskə getdim. Yəni problem yoxdur. Nə olur. Və onu oxumuşdu Cabir müəllimin sözləri idi. Musiqisi Faiq Sücəddin oldu. Və düz deyir Almaz xan. Orada professional o mütləq idi ki, professional bəstəkar olmalı. Sözlərinə baxırdılar. Ritmuna baxırdılar. Yəni öz istədiyiniz mahnını oxuya bilərdinizmi, yoxsa yalnız prinsip heyəti məsləhət görə bilərdiniz? Yox, yalnız prinsip heyəti. Onu başqa bir neçə dənə şey, biz neçə şeylərdən keçmişik, etaplardan keçmişik. Orada pol final kimi, o belə bir şeylər var. Ümumiyyətlə, müsabiqələrdə belə bir qanun var. Mənim yadıma gəlir, indi də elə o Qızıl Payız festivalları 60-cı illərin, 70-ci illərin. Qanun belədir orada, mütləq bəstəkar mahnısı olmalı idi və deməli, əgər xarici mahnı əgər oxumurdunsa, o məsələn, da bir xalq mahnısının işləmə variantı gedirdi orada. Aha. Xalq mahnısının, məsələn, Abramot Kəlimi məsələsi vardı. Amma bəstəkar mahnıları mütləq olmalı idi. Ona görə də bu gənclər hamısı bəstəkarlara üst tuturdular. Mən məsələn yadıma gəlir orada nə Faiq mahnısı, İçəri şəhərdən bir mahnı idi. Gözəl bir kompozisiya. Zaddı deyəsən. O İçəri şəhər olmuşdu. Bəli, Dar Zakuzadan aşmaq. Sonra deyəsən Yevgeni Baxdin idi Tamila Qamiyeva ilə. Sonra gəl kimlərdisi yadımda tökərək, baxan video yadıma salam. Yəni o belə. Həmin müsabiqədən sonraki o məşhurluq anını necə xatırlayırsınız? Yəqin ki, çox populyar idi. Yəni, biz çıxdıq, müsabiqəni göstərdilər efirdə. Efirdən sonra hamımız populyar idi. Yəni ki, hamı baxırdı müsabiqəyə. Mən bir dənə o giyimim yadımdadır. Mənim qara şalvar idi, ağ pəncək idi, belə şal varatniklə. Aşağıdan köynə idi, o babıçka üçün köynə və babıçka Akifin babıçkası idi İslamzadə, mən ona hədiyə vermişdi. Ağ rəngdə, böyük, o konsertlərdə də var o köynə. O babıçka ilə çıxmışdı, mənim, o giyim mənim yadımdadır. Hə, burada da skripka açarı, belə deyim də, tərcümə eləm Azərbaycan. Kaman açarı, tərcümə eləm. Kaman, kaman açarı və burada belə, o qaxışdı belə, məndə bir broş idi, mən onu bura taxmışdım. Və o artıq doğrudan da, axı, televiziya biri idi, hamısı ona baxırdı. İndi, məsəl, bilirdilər ki, amma biz dostdur da. Amma mən deyim, artıq sözü kəsirəm. Mən artıq biraz məndə populyarlıq var idi. Çünki mən Alim Qasımovla oxuyandan sonra, duyetdan sonra, Yeni İl Şənliyindən sonra, bu müsabiqə ondan sonra oldu. Məni artıq tanıyırdılar. Mən metrona qeyb gəlirdik də, evə metroda düşürdüm. Deməli, bir neçə universitet var idi da bizim əhatəmizdə. Uşaqlar da çıxırdı mənə, mən gedirdim. Bunlar da dalda mahnımı oxuyurdular. O qədər utanırdım, o qədər. Deyirdim ki, indi populyar olmaq üçün hamı can atır da. Deyir ki, bir uşağım olsun, onu da populyar eləyim. Bir nəsə eləyim, populyar eləyim. Amma o vaxtı heç belə beynim ağlımızdan keçmir ki, biz... Başqa cür idi, o bir siz ədəb ərkan vardı, biz başqa cür. Biz bu bir ikincisi də əvvəl təzə-təzə, o təzə əvəz deyirlər. O, necə deyim, maraq olur səndə ki, görəsən mənə tanıyacaq, maraqlıdır. Sadəcə olaraq, məsələn, bayra çıxanda, küçəyə çıxanda, görüm tanıyacaq, o əvvəl olur, əvvəl-əvvəl. Amma sonra o dərəcəyə çatır ki, artıq indi, məsələn, artıq neçə ilə 80-ci illərdən də efirdə, ona görə biz istədik, istəməliyik, indi çox vaxtı Eldar Məhəndir içində də, maşallah, yəni, müğənni olmasa da, amma elə bir bəstəkardır ki, elə hamısı bilir, adı gələn kimi, elə bir kəlmə, nə deyirlər, istər xarici, belə, görkəmdən tanıyan da tanıyır. İstər musiqisini də sözsüz ki, birinci növbədə... Musiqisini dünyanın... Dünyanın, bəli, və doğrudan elədir. Və ona görə də mən inandırımsa, mən öz payıma deyirəm, bilmirəm indi, yəqin ki, Almaz xanım deyə öz fikrini deyə. Mən şəxsən arada çox vaxt gizlənirəm. Nəyə görə? Belə də aç ki, papaq qış vaxtı, indi papaq taxmaq olmur da. Məndə də saç düzmə elədi ki, Beatles-dır da, görürsünüz. Başqa cürü mümkün deyir onu, gizlədmi. Beatles-da axtarsın, sambrə və şləpə qoyur. Hə, belə bir şey. Mənim yabda da bir üstü açıq, maraqlı bir şeydi. Üstü açıq maşınım vardı, qapısız, damsız. Bir yeganə maşın idi o Azərbaycanda, Willys. Kabiyyət. Bəli, Amerika istəyir. Hətta mən onunla klip çəkmişəm. O Frankl idi, ondan sonra Willys idi, təmiz Willys. Bəli, klipin Almaz xanım zəng vurdu ki, özünün də avtomobili var idi, amma üstü açıq döyür. Dedi ki, az mən istəyirəm, belə bir şey eləyim. Dedim, haradasan? Mənim gözüm üstü. Üstün açmaq olar, bilə, dedim, problemi açamam sən. Bir, Vagifin bir mahnısı var, qadasın. Bəli, hə. Bəli. Hə, orada da ki, Ülviyə Könül deyib ki, üstü açıq maşın olsa yaxşı olar ki, sən belə paltarın uçsun da oradan, maşından çıxsın.
Deyirəm, ay Allah, dünya nə arzu da var bu maşın. Zəyvuruşum, deyirəm, arzu maşın lazımdır. Deyir, haradasan? Deyirəm, Mərdəkan yolunda. Deyirəm, gəl. Deyir, bu deyil. Amma bir şey var, üzünə deyirəm. Bunda bu avtomat kutuydu da, yani ötürücü kutuyu öz maşında. Dedi ki, mən sənə maşınımı verim, sən ged, mən də meclisdeydim akşam. Dedim ki, problem yoxdur, sən narahat olma. Bəs, məndə də mexaniki kutudur da, surət. Fikirləşdim ki, bu xanım, bu necə necə sürür? Amma maşallah elə oturdu, hələ yerindən götürən, dedim, ona bu əcdahıymış ki. Qoyurdu maşını, çıxdı, getdi. Yəni ki, bax, bəli, mən arxayın dedim ki, bu belə. Amma bir şey deyim də, məsələn, o, ondan qabaq danışdım, papaq mütləq. Başıma keçir, o Panama evdadmış ki, gör, bilir. Və aç ki, gözündə mütləq olmalı. Çünki üstü açıq olan maşında o qabaq hissəsini də açırsan, İraq, o daş filan nəsə qırıldı, daş qırıldısı, yəni nəsə, gəb gözümə düz girə bilərdi, o arada şüşəyə deyir, gedəndə. Artıq sən şön açıqdır. Çünki o, və onda da inanın ki, yəni belə nə deyirin, daha məni tanımazlar, kim tanıyacaq, nə biliriz, hələ biləcəyir, bir əskərəm, hər bir rəngdə idi maşın. Hələ məsələ keçirsən, deyirəm, o cavanlar üçün, yanımda bir tanış bir cavan uşaqda oturmuşdu. Hə, deyir ki, o nə yaxşı edir, mən deyir beləcə. Baxıram, belə deyirəm ki, doğrudan da yadıma düşürə almazdı. Biz nə qədər o yolları keçmişik də, məsələn, əziyyətlə çətinlə. Amma həmişə bilirsiniz, o bir söz var da, o atalar sözdə, o deyir, hazırın naziri, bir söz var. Yəni, o hazırın naziri olmaq, sən onda onun qədrini də bilmirsən, iş odur. Hələ bilirsən ki, hələ bu belə elə olur da, məsələn. Amma o əziyyətdən gələndə, o dərəcəyə çatanda, artıq sən sıxılırsan. Mən bilmirəm, şəxsən mən arada bir çox o ictimai olan yerlərdən çox vaxtı qaçırıq. Bir dəfə heç yadımdan çıxıb, yadıma gəldi, plajda gedmişdim, dəniz qırağını, biz də Abşeron tərəfdə. Şüvəlanda elə bir dənə yer tapmışdım ki, bir dənə orada adam yox idi. Yəni ki, belə o vəhşi plaj deyirlər də, o ciki plaj belə, yəni orada yox idi, o zontik filan. Panamada başımda şəkili çəkdirmişəm, necə özümü çəkdim belə və dəniz düşüb də, dəniz düşüb, Xəzər dənizi düşüb arxada. Bir dənə də canlı yoxdur. Bir də gördüm orada mənə yazırlar ki, uşaq, a, belə yer hardan tapmışam? Dedim, daha mən sizə o yeri desəm, daha onda oca bura daha etmemişəm. Özüm üçün tapmışam. Belə vaxtı, çox vaxtı belə yer axtarıb. Bilməm, mən şəxsən... Tək olmaq üçün. Bəl verilişimizin damında mən istərdim yenidən sözü musiqiyə verə və Almaz xanım sizdən növbəti ifanı işləyək. Çox sağ olun. Buyurun. Ömür birim tahandı, bu derin
sensiz her gece. Darıktım bilsen nece, mahnılarda yaşadım bu kalbimde gizlice. Ben sensiz her gece, darıktım bilsen nece, mahnılarda yaşadım bu kalbimde gizlice. Her gece darıktım bilsen nece, mahnılarda yaşattım bu kalbimde gizlice. Ben sensiz her gece darıktım bilsen nece, mahnılarda yaşattım. Çok sağ olun. Teşekkür ederim minnettarım ifanız için. Ve verilişimizi devam etmeli de hürmetli damaşaçılarımız. Biz bugün Vagi Payız müsabiqəsini danışırıq. Ve az önce biz hem de rəqabətdən danışdıq. Ümumiyyətli, mənim maraqlıdır ki, siz de kənardan həmin bak bu müsabiqəni yaxından izleyen bir şəxs kimi Eldar müəllim. İçeride ab hava necə idi? Yəni iştirakçılarla bir-birlerine olan münasibətleri. Yok, sen de indi öyle şey. Bir-biriyle bunlar heç vaxt qırğın eləmiyiblər. Bəzilər ola bilər ki, kimisi ürəyində nəsə var deyə. Hərə üsüdətə bu sənətdə sənət belədir ki, heç kim sənətdə istəmir düşünsün ki, filan kəs məndən güclüdür. Bəli. Və ya filan kəs məndən üstündür. Hər adam özünü üstün bilir. Bilir, amma bunu üzə çıxartmır. Bu rəqabətdir, yəni normal bir şeydir. Amma bilirsən o dəst xətti, üslubdur, məsbə belə şeylərdən yaranır. Biri məsələn görür ki, məsələn istər-istəməz neysə oxuyan, kiməsə oxşayır, çalışır, ondan uzaqlaşır. Çünki özünü göstərməlidir. Çünki bu boğazı neysə deyəcək ki, filan kesin boğazıdır. Bəli. Bayaqla Arzu bir daha şey danışdı. Dedi ki, gəlirdi, məsələn, yarıma kimlərsə deyirdi, bu da çalmalardan məşğul. Bu təkcə 80-in axırlarında deyirdi bu söhbət. Hətta 90-ın axırlarında deyirdi, mən Arzunu hərdən repisitir kimi çağırdım yanıma. Bizim daşı deyirdi ki, tanımış müğənnilərə də, məsələn, mahnıdır, o müğənninin üslubunda döyür. Deyirdim, Arzu, bir tane bu mahnını oxu. Yəni, o, çünki hissəyirəm, məsələn, də, Arzu, məsələn, kişi xəyalardır, məsələn, oxuyur bu mahnını, amma qadına, qadın oxuyacaq bu mahnını. Deyirdim, Arzu, bir-iki tane o boğazlardan, xallardan elə gilə, yəni o boğazları öyrədi gilə, yəni ki, niyə görə? Çünki sən hər an öz üslubu var. O, məsələn, elə bir mahnı var ki, məsələn, onun üslubu ora bəs eləmir. Məsələn, yeni bir əlavə bir şey lazımdır. Doğrudan da hər müğənninin özünün daxildə potensialı var, açılmamış potensialı var. Ona bir məmələyə kömək lazımdır. Bir, yəni kimsə göstərsin onu. Mənim Allah Taala mənə səs verməyib, yəni ki, mən özüm oxuyub göstərə bilmirəm onu. Onu elə Eləncə momentlərdə hər kim çatır mənim arzuya. Deyirəm, Böyük qardaşım, əcəb edir. Hə, gəl, yəni ki, bunlara o boğazları, xalları göstər. Almaz xanım, biz ən çox rəqabət mahnı üstündə idimi, yoxsa yox, bilirsiniz, bizim elə yaşımız var idi, 17-18 yaş. Əlbəttə ki, paxıllıq da var idi, rəqabət də var idi. Hamı istəyirdi ki, o çıxsın qabağa, hamı istəyirdi ki, onun mahnısını beğənsinlər. Hamı istəyirdi, yəni düz deyirəm. Amma qırğına çıxmırdı. Qabarıq şəkildə döyürdü yəni. Yox, qırğına yox. O vaxtı sənət söhbəti gedirdi bizim aramızda. Rəqabət ancaq sənət barəsində idi. Başqa fikir yox idi. Ona görə ləzzət eləyirdi onda. Bəs indiki dövrdə başdan musiqi müsabiqələrindən ən çox nələri gözləyirsiniz, nələrin olmasını istəyərdiniz? Keçmişdə bayaqları, yəni ki, danışdıq ki, Tofiq Quliyev Müsiflər Heyətinin sədri idi. Ağsaqqalımızdır. Bizim musiqi sənətimizdə ağsaqqalların ən böyüyüsü, ən böyüyü idi. Vahid bir şey olmalıdır. Evet. Yəni ki, sən respublikada bu əgər mahnı sənətidirsə, mahnı sənətində ağsaqqalları yığılmalıdırlar. Bu adamlar 3 nəfər çoxdur elə, 3 nəfər, 5 nəfər gələcək barmağına saya bilməzsə kimlər qalıb, kimlər qalmayıb. Bu adamlar elə mədələ seçimi. Bəli. Yəni ki, musiqiçilər, məsələn, o vaxt Rafi Babayev kimi musiqiçi vardı, estrada orkestri rəhbəri, o, məsələn, o da vardı həmin o jüridə. Yəni, seçirdilər bunlar sənətkarları.
Hindi sənətkar söhbəti gedmir. Hindi ancaq o müsabiqələr bir növ şoya bənziyir. Yəni ki, mütləq, məsələn, görsən, ya orada bir qalmaqal yaradırlar, yoxsa nində, sənətdən uzaqlaşıb. Amma bu uşaqlar, bunlar sənətlə gəliblər. Ona görə də bugünləri bu verilişdə, görüş yerində verilişin adı, görüş yerində məhz sənətkarları çağırmışsınız. Bəli, elədir ki, var. Bəla, mən sözü buyurun. Mən istəyirəm Erdal müəllimin sözünün davamı düzdür. Mən demişəm ki, hər adam, ümumiyyətlə bu bizim tək Azərbaycanımıza aid deyil, ümumiyyətlə bütün yer kürəsinə aiddir də. Hər insan öz peşəsi ilə peşəkar, bir də təkrar edəyim, peşəkar məşğul olsa, heç bir problem olmaz. Yəni ki, əgər bu düzdür elə, əgər bu mahnı müsabiqəsidirsə, burada peşəkar jüridə peşəkar adamlar. Ona görə o hələ belə o insanların adını çəkmədi. Böyük sənətkarlar, Tofiq müəllimin, Rafiq Farzeyevin, Rafiq Babayevin. Yəni ki, burada bu belə insanlar əyləşir. O vaxt bunlar dünyasını dəyişiblər. O vaxt sağ idilər. Allah cəmi rəhmət eləsin. Cəmi ölənlər bizim bütün cəmi sənətkarlarımıza. Onlara da o cümlədən qəni-qəni. Amma indiki zamanda o deyir bir söz var da. Deyir bir gün deyir belə bir söz var. Deyir bir gün mənim qədrimi bil. Mən özümdən danışmıram, amma mən bunu bəşəri nöqtəyi nəzərinə. Sabah ola bilər, mən heç olmayayım. Belə bir söz var. Ona görə hindi, sağ salamatıq hələlik. Eldar müəllim başda olmalıdır. Bu məsələ, belə sənətkarlar, belə bəstəkar dəvət eləmək lazımdır. Mən şəxsən, mənim 55 yaşım var, amma mən özümə məsəl, hər bir, necə deyim, müsabiqədə, deyərəm, ya, bəşə məndən də böyüyü var. Amma halbuki mən o altını da bilirəm, üstünü də bilirəm. Amma heç vaxt onu demənəm, bildirmənəm. Çünki insanın, bilirsiniz necədir, o böyüklüyü ki var, onun kiçikliyindədir. Nə qədər kiçik o bar, ağac bar verdiyizə o başı aşağı salır. Ona görə mən heç vaxt demənəm ki, bunu mən xoşuma gələr, mənə qırağdan bunu desələr, necə, sənətkarlara. Mən o ləzzət eləyər, deyərəm ki, bu doğrudan da bu bəs. Amma, bir iş var ki, deyirlər 100 il öyrən, 100 il yaşa. Ona görə də, yenə deyirəm, mən istəyirdim ki, elə o jüridə profesionallar əyləşsin. Almasqam, sizin də fikrinizi eşidim. Yəni ki, mənə elə gəlir ki, indi mümkün deyil elə bir festival müsabiqə eləmək. Mənə elə gəlir, Eldar müəllim. Razısız mı, mən ilə bilmirəm. Amma çünki tamam başqa bir zamanədə yaşayırıq. İndi uşaqlar çox inkişaf eləyir. Kompüter var, internet var. Yəni, cürəbəcür, deyirsiniz, studiya girirsən mahnını, qabaq səhər girirdik, axşam çıxırdıq studiyadan. İndi o hamını oxutdura bilərsən bu saat. Falşıv oxudu, onu kompüterdə düzəldirlər. Ya nəsə nazik eləmək səsçiyonu, onu da kompüterdə düzəldirlər. İndi Hasan da oxuma. Ona görə də mənə elə gəlir ki, elə müsabiqə biz mümkün deyil. Həm də o mümkün döyürəm də ki, o açığı, yəqin ki, o bir nostalji hisslər kimi bizim ürəyimizdə daima yaşayacaq. Elə ona görə də o nostalji deyirik, ona ki, yəni ki, o vaxtı olub da o. Yəni, ola bilərdi ki, indi olsaydı o duzu istiyor olmaq. O bir də olmayacaq, elə müsabiqə. Bir dəqiqə dedim ki, biz bugün görüş geri verilişində Bakı Payızı müsabiqəsi haqqında danışırdıq. Bizimlə birlikdə qonaq qismində iştirak edirdilər. Respublikamızın xalq artisti bəstəkar Eldar Mansurov, çox sağ olun gəldiyiniz üçün. Respublikamızın əməkdar artisti müğənni Almaz Ələsgərova və təbii ki, Arzu Rızayeva da izləyən təşəkkürümüzü bildiririk. Və elə verilişimizin sonunda sizin Səhərdən barəsində danışdığınız duetlə yekunlaşdıracaq. Bizi məmnuniyyət hiss edirik. Yer gəlmişəm, dedim ki, burada mən artıq dedim onu deyəsən, Cəmil Anacımın Cəmil Əmirov, demişəm bunu. Və dinləyək o vaxtın musiqisi. Əlbəttə dinləyək və hörmət tamaşaçılarımız yenidən görüş yerində növbəti həftə görüşənədək. Sağ olun. Seyid Rüstəmov. Düymə dedim, düymə dedim, qapı
nedir bu işlemez? Dedin yeri şey.